Özbekistan Respublikasının Prezidenti Şavkat Mirziyoyev, Prezident İlham Əliyevi, digər dövlət və hökumət başçılarını qarşıladı. Sonra birgə foto çəkdirildi. Tədbirdə EKO-nun əvvəlki zirvə toplantıları və təşkilat çərçivəsində üz dövlətlərin başçıları tərəfindən keçirilən görüşlərlə bağlı video çarx nümayiş olundu. Özbəkistan Prezidenti Şavkat Mirziyoyev iclası açaraq iştirakçıları salamladı və ötən zirvə toplantısından keçən dövrdə görülən işlər barədə məlumat verdi. Azərbaycanın İqtisadi Əməkdaşlıq Təşkilatına uğurlu sədirliyi münasibətilə Prezident İlham Əliyevi təbrik edən Özbəkistan Prezidenti Şavkat Mirziyoyev, Yaşıl Keçid və Qarşılıqlı Əlaqələr ilində Azərbaycanın sədirliyi çərçivəsində həyata keçirilən tədbirlər və təşəbbüslərin tərəfdaşlığımızın genişlənməsinə böyük töhfə verdiyini vurğuladı. Baku şəhərində Toza Energiya Mərkəzini təşkil etiş və mintaqavi elektr energiyası bazarını yaratış məsələsi boyunca amali işlər qılınmaqda. Ekologiya sahəsində yuxarı dərəcədəki mülaqat platforması tüzüldü. Turizm həmkarlığını yenə də kengaytırış məqsədində birinci bar təşkilat tur operatorları tarmağı yaratıldı və xəfsiz turizm dasturu təsdiqləndi. Prezident Şəfqət Mirziyoyev qeyd etdi ki, Özbəkistan, Azərbaycan və Türkiyə ilə yükdaşmalarla bağlı məlumatları rəqəmsallaşdırıb və digər ölkələrlə də analoji layihələr həyata keçirilir. İqtisadi Əməkdaşlıq Təşkilatının baş katibi Xusrav Noziri Türkmenistan, Tacikistan və Türkiyə eləcə də Azərbaycan və İran arasında razılaşdırılmış multimodal dəhlizlərin xalqlarımız arasında əlaqələrin inkişafına xidmət edəcəyini bildirdi. Energetikanın təşkilat üçün çox vacib sahə olduğunu qeyd edən baş katib bu istiqamətdə xartiyanın imzalanmasının əhəmiyyətini vurğuladı. Turizm sahəsində əməkdaşlığa da diqqət çəkən Xusrav Noziri dedi ki, biz həmçinin turizm potensialının inkişafına diqqət yetiririk və turizm paytaxtları konsepsiyası çox mühüm təşəbbüsdür. İndiyədək 6 şəhər, o cümlədən Tacikistanın Düşənbə, İranın Sari və Ərdəbil, Özbəkistanın Şəhrisəbs, Türkiyənin Ərzurum və Azərbaycanın Şuşa şəhərləri turizm paytaxtları seçilib. Çox zəngin mədəni irs və təbiətimizin gözəllikləri ideyalarının təbliği məqsədi ilə turizm sahəsinin seçilməsi müntəzəm yanaşma olacaq. Sonra dövlətimizin başçısı zirvə toplantısında çıxış etdi. Azərbaycan Respublikası Prezidenti Xürmətli İlham Qeydaroviç Əliyevə verişə icazət etkəyiz. Mərhəmət. Hürmətli Şəfqət Miramonoviç, hürmətli dövlət və hökumət başçıları, hürmətli zirvə toplantısının iştirakçıları. Yüksək qonaqpərvərliyə görə qardaş Özbəkistanın Prezidenti Şavkat Miramonoviç Mirziyoyevə minnətdarlığımı bildirirəm. Azərbaycan və Özbəkistan arasında strateji tərəfdaşlıq uğurla inkişaf edir. Ötən il mən Özbəkistana bir dövlət səfəri və iki işgüzar səfər etmişəm. Hər səfərimdə Özbəkistanda hərtərəfli islahatların nəticələrinin sosial və iqtisadi inkişafın şahidi oluram. Əldə olunmuş uğurlar münasibəti ilə Özbəkistan rəhbərliyini təbrik edirəm. Şavkat Miramonoviç Mirziyoyev yenidən Özbəkistan prezidenti seçildikdən sonra ilk dövlət səfərini Azərbaycana edib. Bu iki ölkə arasında qardaşlıq münasibətlərinin nə dərəcədə dərin olmasını bir daha nümayiş etdirir. İqtisadi Əməkdaşlıq Təşkilatının üzvü kimi Azərbaycan təşkilatın işində fəal iştirak edir. Ötən ay EKO Nazirlər Şurasının iclası Şuşada keçirilib. Dünən Azərbaycan xalqı Şuşanın Ermənistanın təxminən 30 illik işğalından azad olunmasının 3-cü il dönümünü qeyd etdi. Azərbaycanın nəqliyyat və logistika infrastrukturu EKO-nun üst dövlətləri üçün açıqdır. Son illərdə Azərbaycan özünün nəqliyyat infrastrukturuna milyardlarla ABŞ dolları həcmində sərmayə qoyub və Avrasiyanın şərq-qərb
ve Şimal-Canub nəqliyyat dəhlizləri üzerinde yerleşen nəqliyyat ve logistika merkezlerinden birine çevrilib. Her iki dəhlizin Azerbaycan'dan keçen hisseleri tam hazırdır. Biz hazırda bu dəhlizlər boyu dəmir yolu xətlərinin yükaşırma qabiliyyətinin genişlendirilmesi üzerinde işləyirik. Son 20 il ərzində Azərbaycan iqtisadiyyatına 310 milyard ABŞ dolları həcmində sərmayə qoyulub və bunun 200 milyard dolları qeyri-neft sektorunun payına düşür. Bu ölkəmizdə olan münbit sərmayə iqliminin nəticəsidir. Məmnuniyyətlə qeyd etmək istərdim ki, Azərbaycan EKO-nun təmiz enerji mərkəzinin ev sahibi kimi rəsmi olaraq təsdiqlənib. Azərbaycanın neft və qaz ehtiyatları ilə zəngin olmasına baxmayaraq, biz bərpa olunan enerji sektorunun inkişafına xüsusi diqqət yetiririk. Azərbaycanın bərpa olunan enerji potensialı quruda 37 gigavat külək və günəş enerjisi, Xəzər dənizinin ölkəmizə məxsus sektorunda isə 157 gigavat külək enerjisi təşkil edir. Azərbaycan yaxın gələcəkdə yaşıl və hidrogen enerjisinin ixracatçısına çevriləcək. Dünyanın aparıcı yaşıl enerji şirkətləri olan xarici investorlarla imzaladığımız sazişlərə və anlaşma memorandumlarına əsasən, qarşıdakı illərdə Azərbaycanda istehsal ediləcək bərpa olunan enerji 10 gigavata çatmalıdır. Bu ilin oktyabr ayında Azərbaycanda Masdar şirkəti tərəfindən inşa edilmiş 230 megavat gücündə Qaradağ Günəş Elektrik Stansiyasının açılışı olub. Bu, Xəzər dənizi və Qafqaz regionunda ən böyük günəş elektrik stansiyasıdır. Azad olunmuş Qarabağda və Şərqi Zəngəzurda 2021-23-cü illər ərzində 170 megavat gücündə hidroelektrik stansiyalar istifadəyə verilib. 2024-cü ilin sonuna qədər bu rəqəm 270 megavata çatacaq. Bir neçə ildən sonra erməni işğalından azad edilmiş ərazilərdə hidroelektrik stansiyaların ümumi gücü 500 megavat təşkil edəcək. Ermənistan Azərbaycanın 20%-a yaxın ərazisini təqribən 30 il ərzində işğal altında saxlamışdır. Ermənistanın həyata keçirdiyi etnik təmizləmə siyasəti nəticəsində 1 milyondan artıq Azərbaycanlı öz dədə-baba yurdlarından qovulmuş, qaçqın və məcburi köçkünə çevrilmişdir. 2020-ci ildə Azərbaycan BMT nizamnaməsindən irəli gələn legitim özünü müdafiə hüququndan istifadə edərək Vətən müharibəsində Ermənistanı döyüş meydanında məğlubiyyətə uğratdı və BMT Təhlükəsizlik Şurasının 1993-cü ildə qəbul etdiyi və 27 il ərzində kağız üzərində qalmış 4 qətnamənin icrasını özü təmin etdi. İşğal dövründə Ermənistan Azərbaycanın 9 şəhərini və yüzlərlə kəndini yer üzündən silmiş, İslam dininə məxsus mədəni və tarixi irsimizi dağıtmış və təhkir etmişdir. 67 məsciddən 65-i dağıdılmış, qalanları isə inək və donuz saxlanması üçün tövlə kimi istifadə olunmuşdur. Bu ilin sentyabrın 19-20-sində keçirilmiş bir günlük antiterror əməliyyatı nəticəsində Azərbaycan Qarabağdakı qanunsuz separatçı rejimin mövcudluğuna son qoydu və özünün beynəlxalq səviyyədə tanınmış əraziləri üzərində suverenliyini tam bərpa etdi. Biz ərazi bütövlüyümüzü və suverenliyimizi güc yolu ilə beynəlxalq hüquqa və BMT nizamnaməsinə uyğun olaraq bərpa etmişik və bununla qürur duyuruq. Mən bu tarixi qələbə münasibəti ilə Azərbaycanı təbrik edən EKO-nun üz dövlətlərinə təşəkkürümü bildirirəm. Çıxışımın sonunda vurgulamaq istərdim ki, Azərbaycan EKO-nun üz dövlətləri ilə iki tərəfli
və çox tərəfli əməkdaşlığı daha da genişləndirməkdə qərarlıdır və təşkilatın növbəti zirvə görüşünə ev sahibliyi etməyə hazırdır. Sağ olun. Zirvə görüşünün işinə uğurlar arzulayan Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Erdoğan, Ermənistanın Azərbaycan qarşısındakı öhdəliklərini yerinə yetirməsinin bölgədə davamlı sülhün təmin olunmasında xüsusi rol oynayacağını vurguladı. Qarabağda 30 yılı aşkın sürə devam edən işgalin tamamen sona ermesiyle birlikte bölgemizde kalıcı barışa bir adım daha yaklaştığımızı görüyoruz. Ermənistanın Azerbaycan'a yönelik yükümlülüklerini yerine getirmesi bu süreci kolaylaştıracaktır. Azerbaycan'ın batı bölgeleriyle Nahçıvan'ı birbirine bağlayacak ulaştırma hatlarının en yakın zamanda tesis edilmesi de stratejik önemi haizdir. EKO'nun 16. zirvə toplantısında həmçinin Türkmenistan Prezidenti Serdar Berdiməhəmmədov, İran İslam Respublikasının Prezidenti Seyid İbrahim Rəisi, Qırğız Respublikasının Prezidenti Sadır Japarov, Pakistan İslam Respublikasının Keçid Hökumətinin Baş Naziri Ənvər Ulxaq Kakar, Tacikistan Respublikasının Prezidenti Emomali Rəhmon və Qazaxıstan Respublikasının Baş Naziri Alixan İsmayılov çıxış etdilər.